Baxınız, Xeyir Realın Avropa Bürosu xəbər verir. İndi məndə olan Avropadan ən son xəbərləri sizə çatdıracağım. Sərt karantin rejimi hələ mart ayının sonuna qədər Niderlandda davam edəcək. Bunu ötən gün yeni hakimiyyət seçilənə qədər hələ ki başnazir vəzifəsini burada icra edən Mark Rutte keçirdiyi sonuncu mətbuat konferansında açıqladı. O yeni yumşalmaların olmadığını bildirsə də kiçik istisnalar olacaq dedi. Bu istisnalar da Niderlandda mart ayının 15, 16 və 17-sində keçiriləcək seçkilər günü olacaq. Belə ki, seçkilərdə kömək edən insanlar, səslərin toplanmasında, sayılmasında iştirak edənlər, könüllü vətəndaşlar axşam saat 9-dan, yəni 21-dən sonra bir məntəqədən digər məntəqəyə gedə biləcəklər. Bunun üçün onların xüsusi icazələri olacaq. Ancaq Rutte hazırki hökumətin komendant saatının niyə qüvvədə saxladığını isə onunla açıqladı ki, hələ ki Niderlandda COVID-19 virusuna yoluxan insanların sayı stabilləşməyib. Belə ki, Niderlandda son 24 saat ərzində 3924 yeni COVID-19 infeksiyası qeydə alınıb. Mətbuat konferansında çıxış edən digər nazir, Səhiyyə naziri Hugo de Jong isə bugünə qədər təxminən 3,5 milyon Niderlandlının COVID-19 virusuna tutulduğunu deyir və o bildirir ki, bu ilin iyun ayının sonuna qədər istənilən 18 yaşından yuxarı Niderlandlı, yəni bu da ölkədəki gənclərin 1/3-ünü əhatə edir, COVID-19 virusunun hər iki dozasını almış olacaqlar. Səhiyyə naziri may ayından etibarən xüsusi mərkəzlərin və xüsusi mərkəzlərlə yanaşı xəstəxanalarda da peyvəndləmənin aparılacağını dedi. Təbii ki, bu onunla da biraz bağlıdır ki, əgər vaxtı-vaxtında Niderlandda vaksinlərin təminatı ilə bağlı çox ciddi problemlər var. Ona görə də bu məsələni Ursula von der Leyen, Avropa Komissiyasının başçısı xüsusi nəzarətdə saxlayır və onun ən çox narahat olduğu məsələ isə AstraZeneca peyvəndi ilə bağlıdır, onun təminatçısı ilə bağlıdır. Bugünə qədər həmin şirkət Avropa Birliyinə vəd etdiyi sayın sadəcə 10%-nu çatdırıb və bu problem hələ də davam edir. Şirkətlər arasında danışıqlar da davam edir təbii olaraq. Ancaq Niderlandın Leiden Əczacılıq şirkəti bu il aprel ayında öz peyvəndləri olan Janssen-in Avropa və Amerikaya ilkin dozalarını çatdırmağı hədəfləyir. Bu həftə isə həmin Leiden Əczacılıq şirkətinin vaksini olan Janssen peyvəndi Avropa Dərman Agentliyi tərəfindən təsdiqlənməsi də gözlənilir. Əgər bu həftə o peyvənd təsdiqlənərsə, Avropa demək olar ki, biraz rahat nəfəs ala bilə çünki yeni vaksin digər vaksinlərə nisbətdə daha əlverişlidir Avropa ölkələri üçün, çünki o vaksinin sadəcə bir dozası yetərlidir insanlara tətbiq edilməsi üçün. Hazırda Avropada istifadə olunan digər vaksinlərin 2 dozası tətbiq olunmalıdır. Ona görə də Avropa ölkələri hazırda bu həftədən Avropa Dərman Agentliyinin təsdiqlənməsini gözləyir yeni vaksinin. Almaniyada da vəziyyət hələ ki stabilləşməyib. Orada da səhiyyə xidmətləri ölkədə COVID-19 peyvəndinin tətbiqinin sayını əhəmiyyətli dərəcədə artırmağı planlayır. Ona görə də aprel ayından başlayaraq peyvəndləmə prosesinin hazırki xüsusi mərkəzlərlə yanaşı həm poliklinikalarda, həm də ev həkimlərində davam edəcəyini istəyirlər, bunu hədəfləyirlər və ona görə də həkimlərin üzərinə də çox böyük bir məsuliyyət düşür. Bu arada xatırlatmaq istəyirəm ki, hazırda Federal Respublikada bugünə qədər 2,5 milyon insan peyvəndin hər iki dozasını alıb, 5 milyondan çox insan isə ilkin dozası ilə təmin ediliblər. İtaliyada vəziyyətə baxanda isə görürük ki, İtaliyada COVID-19 xəstələrinin sayı 100 mini keçir. Artıq aktiv xəstələrin sayı 100 mini keçir. Səhiyyə Nazirliyi son 24 saat ərzində
xəstələrin ölkə ərazisində 100, bu xəstəlikdən ölkə ərazisində 318 ölüm faktının qeydə alındığını da deyir. İtaliyada ən çox zərbə alan Avropa ölkələrindən biridir. Bilirsiniz ki, COVID-19 virusu yayılmağa başladığı ilk gündən ən çox zərbə alan ölkələrdən biridir. Yalnız İngiltərədə COVID-19'dan daha çox insan ölüb. Bugünə qədər bazar ertəsindən etibarən İtaliyada bir sıra bölgələrdə COVID-19 tədbirləri yenidən sərtləşdi. Bir çox məktəblər yenidən bağlandı və ən çox zərər görən bölgələrdə restoranlar da fəaliyyətini dayandırdı. Ölkənin hər yerində komendant saatı, axşam saat 22-dən sonra komendant saatı hələ də qüvvədə qalır. Pandemiyanın başladığı gündən bəri 3 milyondan çox İtalyan bugünə qədər COVID-19 virusuna yoluxub. Ölkənin baş naziri isə peyvənd proqramının sürətlənməsini bu bəladan qurtarmanın ən vacib yollarından biri hesab edir. Və sonda Böyük Britaniyadan da xəbər var. Bugündən etibarən Böyük Britaniyada məktəblər yenidən fəaliyyətə başladı. Krallıqda koronavirus məhdudiyyətləri mart ayının 8-dən yumşalmağa başlayıb yavaş-yavaş. İlkin mərhələdə ölkədəki bütün təhsil müəssisələrində təhsil sistemi bərpa olunub. Bundan başqa artıq 2 nəfərin də açıq havada bir yerdə görüşməsinə Böyük Britaniyada icazə verilib. Bax belə hələ ki məndə olan Avropanın ən son məlumatları bunlar idi. Siz isə bizə baxmağa davam edin, çünki real, ən real xəbərləri sizə çatdırmağa çalışır. Hələlik.